Mənə verilən məlumata görə Sovet vaxtında Qubadlı rayonunun ümumi istehlakı 12 megavat idi. Ancaq bu yarım stansiya 40 megavata hesablanıb və lazım olarsa 2 dəfə onun gücü artırıla bilər. Yəni biz Qubadlının gələcək inkişafını belə görürük. Çünki Sovet vaxtında işğala qədər Qubadlı rayonunun əhalisi hardasa 28 min idi. İndi mənə verilən məlumata görə əhali 40 minə çatıbdır. Və bütün kəndlər dağılıb, şəhər dağılıb, bir dənə də salamat kənd qalmayıb. Ona görə Qubadlıları buraya yerləşdirmək üçün əlbəttə ki, çox böyük işlər görüləcək və infrastruktur işləri burada birinci sıradadır.